Yalan xəbərlərin gündəmimizdən düşmədiyi bir məqamda isə Massachusetts Texnologiya Universiteti 2018-ci ildə belə bir araşdırma edir bu mövzuda. Araşdırmaya əsasən professorlar, həmin bu araşdırmanı aparan professorlar, mütəxəssislər 2006-cı ildən 2017-ci ilə qədər Twitterdə paylaşılan 126 min yalan və yaxud da doğru olduğu təsdiqlənmiş postları araşdırırlar. Bu araşdırma metodologiyası belədir ki, bu 126 min paylaşımı 3 milyon insan 4,5 milyon dəfə paylaşıb. Bəs bu araşdırma bizə nə deyir? Bu araşdırma bizə kobud şəkildə desək, yalan xəbərlər doğru xəbərlərdən 70 dəfə daha çox paylaşılır. Və doğru xəbərlərin 1000 insana çatmağı 6 dəfə uzun vaxt çəkir. Eyni zamanda bunu da deyə bilərik ki, doğru xəbərlərin 1000 insana çatmağı uzun çəkdiyi təqdirdə yalan xəbərlər asanlıqla və ilk saatlarda 100 min insana qədər belə çata bilir və paylaşıla bilir onlar tərəfindən. Və bu paylaşılma və izlənmə, həmçinin paylaşaraq alqoritminin daha çox insana çatmağına səbəbiyyət vermək də əslində elə rəqəmlərlə də sübut olunur.